Москвада парк Горьковда Азербайджан милли рэкс гүрүдү. Питерский блогер в Москве, нечесин га. Азербайджан диаспоранын офисинде инди. Мен фахр эдерим ки азербайджанлыйым. Кыз камерам балла. Ордан мен ана сөйлөйм. Salam dostlar, yeni 11-ci vlogumuz gəlir və həmişəki kimi sizin dəstəyinizi gözləyəcəyik. Video baxarkən ağlınıza nə gəlirsə gəlsin, tez qaldır yuxarı və rəy yazmağı unutma, çünki bütün fikirləriniz bizim üçün önəmlidir. Və dostlar, mənim Instagram səhifəmi izləməyi unutmayın. Maraqlı videolar və storieslər sizi orada gözləyəcək. Salamlar, yeni vlog. Ay, bu olmuşdu. Sən onu çəkmişdin onu. Çəkiliş günündür bu günləri və Cavanşir əmi yenə qan eləyir Moskvada. Nə ara çəkirsən, hə? Deyirəm ki, bu günləri vlog çəkirik. Maraq olacaq. Qəşəng ideya var bəzimizdə. Amma yəni bağışlayın da, mən rus auditoriya üçün çəkirəm. Yəni Eldar Azərbaycan auditoriyası üçün çəkir. Yəni bilirsiniz necədir? Biz hər tərəfli işləməliyik, yəni hər tərəfli çəkməliyik, həm ruslar üçün, həm bizim üçün. Yəni ruslar da bizim prikolları başa düşsün. Ura! Baba, aha, jivo, qanın yoxdur, hə? Qanımsız ora təkirik. Vay, dəhşətli bu oğlan, hə? Əlifə çək, hə, mənim bu şiestim əlifə. Dəniyyətə oturasın. Onda jivo, süpür gəlin götürün də burada. Götür, süpür qanı götür. Удали быстро, гадёныш! Маме, скажи, я тебя убью, перебью, понял? Удали быстро! Удали сана дедем. Давай ещё раз. Ана, гадёныш! Ай, дальше там, извини. Сейчас щеля получи, быстро удали. Я тебе сказал, удали быстро. Маму знает, я тебе, блин, глаза оторву. Я дурак. Теперь дурак. Понимаешь? Я блогер, пацачка. Видеоролик. Давай, ты вчера смеялся, я видел мой видеоролик, смотрел, давай. И не говори мне, что тебе не нравится, давай. Что, я сах-саламат, давай. Şu Telegram-da indi dialoq edək Vine üçün. Qəşəng şəkil çəkdim indi, qoyacam Papıçka profil. Adını da dəyişdi bildim, oldu Papıçka. Baba dəyişiləcək indi. Uş, şəkilə bax. Can, can. Elvin can mənlikdim, gəl gedək. Pulunu deyərəm. Səyid necəsin qədər? Çoxdan görüşmürük. Səyid axı görüşmürük. Ne söyledin ama deyək. Səyid, təbrik edirəm, üniversiteyi tutardım. Sağ ol, sənin üçün olsun. Amin, amin deyək edirlər. Biz əlim sana canımız dikdələr dayan. Mənim çəkiyyət təzə dost atıb, sənə? Mənim çəkiyyət, qıskanıram. Bu günlər Moskvada park Gorkovda Azərbaycan milli rəqs günüdür və baxa bilərsiniz, çox gözəl bir şey olur. Elvin, ayo, bu neydi he? Toya ne kadar yazdırarsan? Ben toya yazdırmıyorum ama pas. Niye? Kolak çağır. 1000 manat saniye almışam. Derim Azerbaycan'dan. Ey, utanırım, yıkılmasın. Öğün mü yıkılmasın? Utanacağım. Peki, harasın? Tozdanım. Toz bala sevmeyi özlüyorum. Hay Allah, bura reklam, cana reklam. Bulmam, ne kadar bir bulmam. Bu para cennet. Halal sülenmiş kız aktarıram. Ay şeylerim, bizim kız aranca bizim oynasınlar. Kız kanıram, valla. Oradan ben ana söyleyeceğim. Elmir Yaksas'ın üstü verin. Bu günlərim yenə çəkiliş günüdür və sosial video çəkəcəyik. Azərbaycan diasporanın ofisindəyik indi. Baxın, uzaqda olsaq da Azərbaycanı hər şey bizə burada xatırladır. Oh, more, more, more. Azərbaycan.
cücələrimdən. Milli bir şey ifadə edə bilirsən. Və başqa. Açım dur gözlə. Nə yapsın yəni bir ayət üçün? Və bayaqdan nə varsan? Hala. Mən Allahdır, sən bayaqdan da. Dur yerə, mən də inandım yerə, yerə. Mən də deyirəm, görünəkə şey ifadə edəyim. Это Даша. Даша Азербайджанлыдır. Да? Ну, чуть-чуть. Чуть-чуть. Да, да. Мы фахридерим чай азербайджанлы. Как еще раз? Bir daha. Мен фахридерим ки азербайджанлыям. Это поймут только Эльвин и Камран. Питерден, bizim Fuat dostumuz gəlibdi, onu qarşılayacağıq. Saçına düz yağdaysın, olmadan sınırına bilməz misin? Dün sana bir yaklaşsana, canımdan öteydi dostum falan. Bir yol daha... Ну, наконец-то! Питерский блогер в Москве, ne desin ya? Ama yaxşı da zəbiyyiz. Her şey content için. Fuat maçının dəyişikliyi təbrik edirik Fuadı. Necə deyirlər, ровно дорог, бро. 4-5, а сколько лошадок? Necə ad? 82. 383 ad gücü. Честно, мне ГЛ не нравились, но то, что у тебя вот эта вот пувар, крыша чёрная, она меняет вид. У меня сиденья такие же, один в один. Ой-ой-ой. Сколько нагадар ей на сотку? Бен гелир явашева гелэнда 10 литр, 9 литр. В городе? Нет, по трассе. По трассе. Спорт плюс. Ой, давай, яхш. Sod, sod. Görürsən, bunları söylürlər həmişə. Sizdə HF-də bilin, sentrdə maşını saxla, bütün, pulsuz. Aha, çıxartı kamerə. Oynaya bilərsiniz şuralar. Ölələr yaşamayar. Он, скорее всего, это обрежет, слушай. Yanımda dostlarım gangstas, GBL Thomas, Rick Ross. Sevirəm da minus big size. Tərzimə yaraşır, oh. Mənə lazım ağ ya da qaraşım, girl, ey, ey. Dostum necədir flow, məncə alınacaq bir track, bro. Əyaqda yizilər, mənə zəng etmə, I am busy, man. Bütün biçilər qabağıma düzülər. Buraları ayrıdır, у меня коробка передач вот здесь. Потому что у MVX-də də bedroom. Ay, yaxşı. Bura təzə dost tapdın özünü. Qardaşım, bağla qapını. Эльвин, ну Эльвин, это не то, о чём ты подумал. Attılar, getdilər, yayyayyar. Vəfasız dostlarım, yarəm an, yayyar. Mercedes-ə sattılar, yayyar. Vəfasız dostlarım, yayyayyar, yarəm an. Eli. Что там было? Ничего. А проба, га. Давай. Как вы этого достигли? Вот этими руками. Ай. Куда мы едем? А, брат, номер 198. А, из Петербурга, что ли? Да. А, слушай, у меня тоже здесь бизнес есть, наверное, хочу в Петербург тоже поехать, нормально что-нибудь заводим. А в Петербурге нормально вообще? Как там, рынок рынка есть какой-то? Смотря какой. А у вас это более хороший парень есть, он Алатан Салатин, зоопарк. Он там шампуск с ними завтра дает. Да, там как вообще, нормально есть, то есть я хочу... Ты мне его контакты дал, телефон номер его мне? Я с ним развяжусь, свяжусь. С ним там поговорим, бизнес насчет хорошей Москвы здесь оставлю. Иншалла Питера едет, а мне вот обильчан Наташа едет. А, это вот фильм, пожалуйста, ты меня снимаешь? Нет. А вы меня снимаешь? Ладно, ребята, хватит. Шутку мы сейчас серьезно поговорим. А, откуда его? Bizim Bakinçik dostumuzu dinlemeyi unutmayın. Это же он! Это же он! Ona edəmsi özdə bir başa
aşıqdam elektronik deyil. Seks qumar məmko, içki haramdır. Həyatını bunlara qurban verən avamdır. Yoxdur. Yaşay, başını götürüb aparacağım, qaçacağım. Nə olur, ne olur? İşte, nə olacaq? 18 rubldur bura. 18 rubl. Tuvalete 20 rubl istəyirlər məndən daşı. Aba brali тебе? Aba brali, dəqanca, brat, brat. Я сюда больше не ногой. Туалет платный, парковка платная. Возможно, брат, честно слово, aba brala мне, хорошо. Чиновая бюджет, 1500 маат вер, ве, чиновая. Сколько? Один билет, два билета, 1500. Подожди, а куда ты пошел, на Киевскую? Нет, на Московскую, Москва, что-то там было. Сити я еду. Алла, бит, денанды, нега ше ер. Берлёвда ге ше ер, варки надо, 120 рублей. Брат, на диване, брат, я ему говорю. На диване кресло лежишь, а я говорю, бейла узадыр, сапат, ешь там пицца, пожалуйста, кола. Эй, гад, назар, фацис на Киевскую. Камран, камран! Elvin. Ha. Tansoy. Что танцует? Samuel танцует. Ben şan yan tansoy. Çamran akşam tansı var. Давай танцуй, отвечай танцуй. Ehtiydi ki танцуй я изменял. Танцуй. Gece maslan gelip kızı başım. Allah ki танцуй, haber var. Ya танцуй var ya, ben. Давай танцуй. А что ты хочешь? Ну танцуй. Танцуй, я рак себя. Давай, чуть-чуть хотя бы танцуй. Ракыда чыкты, давай, геша, геша ойна. Эрпойда ойнамышам, но йорм. Ой, алы калдыр ойнады, на? А, ойнирам, ала, ала, ала. Чамран сайлыр. Йо. Денен, да, денен, на, да, саба гадыр, сан ярсан. 25-го в Генджу. Ну, такая новость вообще, я думал, еще бы ты 25-го. Не приехал. А, отбой бас, блин, ну отбой бас. Еще бы ты 25-го не приехал. Салон, чтобы влога хайдер излярный, звей, нам раньше лайк, вот, вверх, мяс, мамонт, мазонес. И, друзья, не забывайте подписываться на мой телеграм-канал «Мечта двигатель прогресса», где я рассказываю обо всем, что происходит вокруг.